Etdiyiniz əməliyyatlarla bağlı doğru bilinən yanlışlar hansılardır? Gözəl sualdır, aktual sualdır. O mənada ki, siz tibbi cəhətdən bizə verilən suallar öz yerində, amma bu arada gəzən bəzi şayələrlə bağlı olan məsələdir bu. Məsələn, elə olur pasiyent deyir ki, doktor, mən burun əməliyyatı keçirtdim, dərindən bir asqırdım, mənim burnum pozulmadı ki, burnum düşməyəcək ki. Və yaxud da sağ-sol yatdım, burnum düşməyəcək ki. Bəzi xanımlar daha çox bu suallar verirlər ki, bədən əməliyyatına girirlər, qorxurlar bədən əməliyyatından, artıq biləri çəkdirməkdən və yaxud da abdominoplastika sonra ailə qurmaq məsələsinə onlara qorxuzurlar ki, ailə qura bilməzsən və yaxud da uşaq doğa bilməzsən və s. Bunlar yanlışlardır. Yanlışlar da ona görə ki, bədəndə heç bir funksional proseslərə biz müdaxilə eləmirik ki, sonra deyək ki, hamiləlik yaşaya bilməz insan. O barədə bir mövzu ola bilməz. Sadəcə olaraq aydın məsələlərdən biridir ki, ailə qurduqdan sonra artıq çəki alır xanımlar, artıq bədəndə piy toplana bilir, bədən forması dəyişə bilir və bununla bağlı sonrakı etapda hamiləlik və doğuşdan sonra təkrar olaraq bədən şəkilləndirməyə müraciət eləmiş ola bilərlər və bədənlərində hansısa dəyişikliyə səbəb ola bilərlər. Və genəlliklə abdominoplastika əməliyyatı zamanında biz öncəsi soruşuruq ki, təkrarən hamiləlik və doğuş keçirməyəcəksiniz ki, xanımlar. Və bu keçirəcəyi təqdirdə biz ona müəyyən digər əməliyyatları tövsiyə eləyə bilirik. Və tövsiyə etdiyimizdən dolayı da bir zamanı çatanda artıq biz ona abdominoplastika eləyirik. Zamanı çatanda ona biz liposaksiya eləyirik. Zamanı çatanda ona biz sinə dikləşdirmə və digər bu tipli əməliyyatlar icra eləmiş oluruq. Amma bir də var yaşanılan defektlər. Defektlər elə bir şeydir ki, onlar zamana, vaxta baxmırlar. Məsələn, sinə qüsurları olan pasiyentlər olur. O qüsurları aradan qaldırmaq üçün illahi ki, hansısa bir etapı gözləmək məcburi deyil. O bəri başdan icra edilməlidir. Və yaxud da qulaq defekti və yaxud da burun defektləri var. Bu həm də funksionallığa, ola bilər insanın burnu sınıb, qırılıb, həm də yaxşı nəfəs ala bilmir. Bunu vaxtında və zamanında eləmək lazımdır. Çünki o həm ürək qan damar sisteminə zərərdir, ziyandır. Həm tələbəçilik dövründə, tələbə vaxtında onların oxuduqları başlarına girmir. Məsələn, elə suallar çox olur bizə. Beyinlərində oksigen işləmir. Çünki nəfəs orqanımız burundur. Burundan alırıq nəfəsi və aldığımız nəfəs də beyinə gedib çatan bir şeydir. Yəni o bizim yaddaşımızı və ürəyimizin fəaliyyəti ilə bağlıdır. Bununla bağlı məsələlər vaxtında əməliyyat olunmalıdır. Amma təbii ki, yaş məsələsinə gələndə əməliyyatların bir çoxu həddi buluğa çatmış dövrdən 17-18 yaşdan etibarən icra olunur. Bəzi kənara çıxmalarda isə 14-15 yaşlarından, məsələn deyək, burun qırılmalarından sonra burun əməliyyatları 14-15 yaşdan sonra da icra oluna bilər.